Pensiya təyinatı sahəsində pensiyaçının dostu proqramı hazırlanıb və 2018-ci ildən avtomatlaşdırılmış pensiya təyinatına başlanılıb. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev məlumat verib. Nazir bildirib ki, bu innovativ yanaşma əsasında vətəndaşın hüququ yarandığı gün elektron qaydada pensiya təyinatı ayrılır. 2019-cu ildən fərdi hesabında pensiya kapitalı olan şəxslərə 2006-cı ilə də 25 il sığorta stajı avtomatik hesablanır. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirib ki, bu mühüm sosial təşəbbüs cari ildə əlavə olaraq 19.500 nəfərin pensiya almasına, onların aylıq gəlirlərinin 48% artmasına imkan yaradacaq. Dövlət Sosial Müdafiə Fonduna daxil olan sosial sığorta haqlarından danışan nazir deyib ki, yığımlar 2017-ci ilə nisbətən 246 milyon manat çox olub. Nəticədə bu rəqəm 2 milyard 333 milyon manata çatıb. Qeyri-büdcə sektoru üzrə yığım 1 milyard 494 milyon manatı keçib. Əvvəlki illə müqayisədə 152 milyon manat çox, proqnozla müqayisədə isə 86 milyon manat çox olub. Ötən ildə fondun xərcləri 3 milyard 682 milyon manat təşkil etmiş, bunun 97,8% əhali ödənişlərə yönəldilmişdir. Sizin sərəncamlarınızla ölkə üzrə əmək pensiyalarının sığorta hissəsi 5,7%, sosial müavinətlər və təqaüdlər isə 10% artırılmışdır. Beləliklə, 2018-ci ildə pensiyaların orta aylıq məbləği 6,8%, yaşa görə pensiya isə 7,3% çox olmuşdur. Nazir deyib ki, az təminatlı ailələrin sosial müdafiəsi məqsədi ilə ünvanlı dövlət sosial yardım proqramının icrası ötən ildə davam edib. Dekabrda yardımın orta aylıq məbləği 189 manata çatıb. İl ərzində 104 milyon manat vəsait xərclənib. Bu sahədə mənfəaların qarşısının alınması və ünvanlılığın təmin edilməsi nəticəsində təyinatların sayı 53% azalıb.